Noyabrın 9-u saat 17 radələrində Bakı şəhər Nizami rayonu Qaraqarayev prospektində 1991-ci il təvəllüdlü Natiq Ramazanovun qətlə yetirilməsi ilə bağlı bəzi faktlar üzə çıxıb. Kanal 13 publikaza istinadən xəbər verir ki, TikTok sosial şəbəkəsində yazdığı nalayiq ifadələrlə əlaqədar şəhər sakini 1982-ci il təvəllüdlü Əli Musayev tərəfindən qətlə yetirilən Natiq Ramazanov vətən müharibəsi qazisi olub və müharibədə leytenant rütbəsi ilə iştirak edib. Hadisəyə gəlincə, TikTok'daki müzakirələr zamanı müəyyən kəsim dindarlar barəsində kinayə və təkramiz formada şərhlər yazan Natiq həmin dindarların kəskin reaksiyası ilə üzləşib. Daha sonra onlar Nizami rayonu Qaraqarayev prospektində görüşməklə bağlı razılığa gəliblər. Üzbəüz gələn kimi Musayev özü ilə gətirdiyi bıçaqla Natiqin budunun yuxarı hissəsinə xəsarət yetirib. Çoxlu qan itirən 30 yaşlı şəxs vəfat edib.